qardaşın rəsmimə baxıb şövrəlir. Çıxıb göz yaşlarını saxlaya bilmir. Ağlama deyərək rəsmin dillənir. Hönkürüb ürəkdən ağlaya bilmir. Bu gediş o həmin gediş deyilmi? O gediş ki geri qayıtmaq olmur. Hər şeyi unutmaq olar bilirmi? Qardaş kəlməsini unutmaq olmur. Qardaş kəlməsini unutmaq olmur. Qardaşın de kimlərə bel bağlasın indi. Şəkillər viyadı yarımı saxlasın indi. Gizlin gizlin için için ağlasın indi.